buyurun. İnkişaf yoxdur. Qup quru quru gedir yarpaqlar. Bax, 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 bax. Bax, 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 bax. Bura Şimal regionunun bolsulluğu ilə tanınan Qudyal çayın ərazisidir. Onlarla kənddə bağlar məhz bu çayların suyundan istifadə etməklə suvarılır. Hazırda isə bolsulluğu ilə tanınan çayda bir damla su belə tapmaq mümkün deyil. Elə bu səbəbdən də təsərrüfatçılar bu il məhsuldarlıqdan narazıdır. Hardasa 3 dəfə biz su verməmişik. Ona görə də bağımız bu da hal-hazırda pis vəziyyətdədir, quruyur. Almadakı xırda olur da hər halda indi. Yetişkənlik olmayandan sonra. Hətta dərman atmaq üçün biz suya əziyyət çəkirik. Məhsuldarlıq yox, gözlənilmir. Çünki su yoxdur. Hazırda 2600 tinc mən bastırmışam bura. Hərəsini də 6 manatdan hesablayın. Gör nə qədər pul deyir. Su dönüb olub bir böyük bir problem. Burada demək olar ki, əgər damcı üsulundan istifadə olunmursa bu qələmlərdə, bu tinglərdə, Heç olmasa həftədə bir dəfə su verilməlidir, ayda 4 dəfə. Mən də ki, tapa bilmirəm bu suyu. Qubanın əksər kəndlərində suvarma problemi yaşanır. Hazırda təsərrüfatçılar alma bağlarını 2 dəfə, ən yaxşı halda isə 3 dəfə suvara biliblər. Normalda isə alma bağları azı 6 dəfə suvarılmalıdır. Son 5-6 gündə havanın temperaturun yüksək olması nəticəsində, yağışın yağılması və su tələbatının artmasına görə bir qədər problemlər yaranmışdır suvarma sistemində. Suvarma olmasa təbii ki, məsələn, bitkilərin meyvələrdə, məsələn, sürə alma bitkisində meyvələrin xırda qalmasına səbəb ola bilər. Yəni, təbii ki, bu suya olan tələbat ödənilmədikdə məhsuldarlığa mənfi təsir göstərə bilər, məhsuldarlıq nisbədən aşağı düşə bilər. Meyvənin xırda olması satış qiymətinin 2 dəfəyə dək aşağı düşməsinə səbəb ola bilər. Təsərrüfatçıların tək ümidi isə yağışların yağmasına qalır. Tehran Orucuoğlu, Məhərrəm Feyzullayev, Quba.